Məli, bunun adı nədir? Bu aparatın adı nədir? Medagun, nə bu? Rus dilində medagun. Bal çəkən aparat. Bal çəkən aparatdır da bu. Çəkirsən. Hə. İnşallah. Əhməd olmasa ad famiz təqdim edərdiniz. Kəlbiyev Ramin Hacı Bafa oğlu. Xahiş olunur bu. Qara rayonunun siyasi səviyyətinin İləşə kəndidir. Bəli, bu bal haqqında məlumat verərdiniz. Balımız, mahsulumuzdur, maşınımız var, 150 dənə arımız var, aburuz dağa, kəndlərə, digətmişimizdə sonra dükkandan, sivişkədən mahsul götürürük, indi gətirir burada süzülür, kəndik bağlı mahsulunu götürürük, müştərilərə satırır, özümüz istifadə edirik. İşimiz budur, kərəmiz də bundan çıxır. Neçə ay, məsələn, gün müddətində bunlar həll olunur, yəni arıb? Bir də iki dəfə bunu süzülür, bir mayda, bir də bu fasıldan. Xüsusi formada yəni bu xidmət olunur da bunlara. Qanlı şəkildə. Qava dərman da verilir də. Uyanma vaxtı belə. Məhsul başladı. Arin özünə. Ondan sonra ona darmazal verilir. Nəyə görə ki, bal qorur axı. Hələ kaşa da yəni. Bəli, bəli. Necə ki, məhsul başladı gətirməyə. Ondan sonra ona darma verilir. Arin yaşayış. Elə bir ömrünə qədər. 30. Bu yəni nə rol oynayır burada axsaq qaldı? Bu qatdan. Nə rol oynayır ki bu? Arını süzür də səbəb. Arını süzür bu. Nə rol oynayır? Balı süzür. Balı süzür. Hə. Buna nə deyirlər? Ən çox ziyan hardan? Bu medəbabı bu da ramkadan. Hə, ramkadan balı süzən aparatdır. Maşallah. Balı süzən aparatdır.